İranda, qonşu ölkədə nələr baş verir? İndiyə kimi baş verən proseslər də sizin şərhinizi eşidək. Və artıq keçmiş liderlərin, tanımış şəxslərin, siyasilərin artıq bəyanatlarından sonra onun övladlarının həbslərini də gözləyirik, görmüşük və onlar kimlərdir? Təşəkkür edirəm. Keçən həftədə, yəni biz bu barədə danışdığımız zaman qeyd etmişdik ki, əslində proseslər müəyyən mənada artan istiqamət üzrə davam edə bilər. Yəni son məlumatlar elə onu deməyə əsas verir ki, artıq hətta məktəblərdə belə etirazlar deməli baş qaldırır. Ali məktəblərin tələbələri bu etirazlara kütləvi şəkildə qoşulurlar. Bütün bunlar hamısı onu deməyə əsas və tələblər artıq getdikcə daha artıq siyasiləşmiş olur, siyasi deməli tələblər irəli sürülür və bütün bunların fonunda haqlı qeyd etdiniz ki, eyni zamanda İranın özündə müəyyən nüfuza malik olan liderlər, yəni cəmiyyətdə müəyyən mənada qəbul edilən liderlər də məsələ ilə bağlı artıq öz kəskin mövqelərini bildirirlər. Məsələn, Emir Hüseyin Musəvinin münasibətinə açıqlamasını buna misal gətirmək mümkündür. İranın eks-prezidenti Rəfsanjaninin qızı Faizə Haşiminin münasibətini bildirmək mümkündür və yeri gəlmişkən ikinci o açıqlamadan sonra da həbs edildi Faizə Haşimi. Yəni bu mənada artıq biz həm də müəyyən bir siyasi müxalifətin də bu aksiyalara bu və ya başqa dərəcədə ən azından açıqlamalarla dəstək verdiyinin şahidi oluruq. Amma işin bir başqa bir tərəfi də, bir başqa boyutu da ondan ibarətdir ki, artıq yenə də xəbərləri izləyərkən, təhlil edərkən belə bir nəticəyə gələ bilərik ki, Qərbdə, Avropada, Amerikada deməli olan keçmiş İran vətəndaşları deyək. Yəni, mühacirlərin etiraz aksiyaları baş qaldırmağa başlayır və təbii ki, burada Qərb artıq başqa bir prosesləri, daha doğrusu qüvvələri ön plana çıxarmağa səy göstərir. Məsələn, mən sizin və hörmətli tamaşaçılarımızın diqqətini yönəltmək istəyərdim pəhləvilərlə bağlı olan açıqlamaların verilməsi və onların hətta varislərinin müsahibələrinin təşkili və s. və ilaxır. Yəni, belə deyək, İranda gedən bu proseslər bu və ya başqa dərəcədə artıq müəyyən, hətta bir-birinə əks qütbdə duran, amma mövcud deməli, hakimiyyətə, iqtidara müxalif olan qüvvələrin də aktivləşməsinə gətirib çıxartmaqdadır. İndiki vəziyyətdə biz bunu deyə bilərik. Vüqar müəllim, siz bir məsələyə toxundunuz. Sonuncu Şahın elə oğlu da müxtəlif qurumlara müraciət elədi. Biz onun bəyanatlarının çıxışlarını gördük. Eyni zamanda İranda yaşayan qeyri-İran vətəndaşlarının, daha çox, məsələn, kürdlərin daha çox biz bəyanatlarını, etiraz aksiyalarını, xüsusi olan iştirakçılarını görürük. Sizcə İranda bundan sonra hər hansı bu etiraz aksiyalarının böyüməsi, kütləvi hal alması və İranda siyasi hərbi çevrilişlərə gətirib çıxara bilərmi sizcə? Yəni, bu barədə hələ mən açığı deyim, danışmaq tezdir. Yəni, hər hansı bir hərbi çevrilişin olmasıyla bağlı hansısa bir proqnoz vermək hələ tezdir. Amma qeyd etmək lazımdır ki, təkcə kürdlərlə bağlı yox. Məsələn, elə son 4 gündə, 5 gündə Bəlucistanda baş verən proseslər Bəlucilarla bağlı və ya Əhvazda ərəblərlə bağlı. Yəni, bütün onlarla da bağlı kifayət qədər ciddi açıqlamalar və bəyanatlar gəlir, həm də kənardan gəlir. Yəni, bütün bunlar həm də onu deməyə əsas verir ki, müəyyən mənada bu etnik problemlərin qabardılması və məhz bunun üzərində də müəyyən bir proseslərin gedilməsinin biz şahidi olmaqdayıq. Məsələn, Bəlucistanda son 4 gündə çox ciddi proseslər yaşanmaqdadır. Orada İrana məxsus dövlət orqanları artıq birbaşa hədəf alınır. Və bunun da səbəbi bilirsiniz, o da yeniyetmə bir qızın deməli, zorakılığa məruz qalaraq öldürülməsi ilə bağlı olan bir proses idi. Bu ciddi etirazlara səbəb oldu və orada müəyyən qarşı durmalara gətirib çıxartdı və bu qarşı durmalar da sonraki mərhələdə böyüyən xətlən getdi, inkişaf eləməyə başladı. Yəni bu mənada əslində təbii ki, biz onu demişdik, bir daha vurgulamaq istəyirəm ki, təbii ki, İranın daxilində müəyyən dəyişiklikləri özü üçün hədəf götürən qüvvələr istər-istəməz bu kimi indiyə də yığılıb qalmış problemləri qabartmaqla deməli, bunlardan istifadə etməyə çalışacaqlar. Viyana razılaşmasından çıxdıqdan sonra da zətən deməli, İranı yönəlik həmlələrin əsas istiqamətlərindən də biri məhz deməli, etnik problemlərin qabardılması məsələsi idi. Eyni zamanda dini, məsəbsəl problemlərin qabardılması məsələsi idi. Yenə də bir maraqlı informasiyanı nəzərinizə çatdırmaq istəyirəm. Məsələn, keçən həftənin təqribən ortalarında İranda yaşayan xristiyan icmanın bəyanatı. Bunun özü də çox maraqlı bir məqamdır.
dəstək vermələri etiraz aksiyalarına. Yəni diqqət edirsinizsə boyut artıq dəyişməyə başlayır və daha da genişlənməyə, daha da hətta mən deyərdim ki şaxələnməyə doğru gedir. Yəni bunun özü artıq müəyyən mənada mövcud deməli vəziyyətdən çıxış yolu kimi keçən dəfə də bunu qeyd etmişdik. Müəyyən dialoq çağırışlarının olması və müəyyən güzəştlərə getmək məsələsini gündəmə gətirə bilər sonrakı mərhələdə. Vüqar müəllim, biz indiyə kimi digər ölkələrdə olan etiraz aksiyalarına diqqət yetirsək, əgər bu ölkələrdə tələbələr, gənclər də artıq öz iradlarını, fikirlərini bildirirlərsə və yaxud da qadınlar bu qədər etirazlara cəlb olunurlarsa, çarşablarını atırlar, saçlarını kəsirlər, belə hadisələrdən sonra mütləq bir dəyişiklik biz müşahidə edirik. Baxmayaraq ki, tələbələrə də atəş açırlar, hətta yenə də daha da vəziyyət gərginləşir. Bəli, yəni bununla bağlı, məsələn, ilk növbədə tutaq ki, əxlaq polisi ilə bağlı müəyyən bir islahatların həyata keçirilməsini gözləmək mümkündür. Və ya elə tutaq ki, qadın hüquqları ilə bağlı, uşaq hüquqları ilə bağlı, yəni müəyyən bir islahatların həyata keçirilməsi, müəyyən qərarların qəbul edilməsi və bir növ bununla da cəmiyyətlə dialoqu qurmaq, dialoqa getmək məsələlərini gözləmək olar. Amma indiki məqamda biz daha çox, belə bir məqam da var ki, biz daha çox həm də daha yəni rəsmilər tərəfindən də daha kəskin bəyanatların hələ səslənməsinin şahidi oluruq. Məsələn, tutaq ki, təbii ki, orada bir daha təkrar edirəm, müəyyən xarici qüvvələrin də təsiri var. Bunu istisna etmək olmaz və ümumiyyətlə bu belə deyək, bunu inkar etmək mümkün deyil. Amma məsələ bundadır ki, etiraza qalxan xalq kütlələridir. Yəni sadə insanlardır, vətəndaşlardır və bu mənada onlarla dialoqa getmək və onların tələblərini dinləmək və ən azından buna münasibətdə hansısa bir məsələ əxlaq polisi ilə bağlı ilə tutaq ki, yəni hansısa bir addımların atılması da mümkündür. Yəni bu mənada mənə elə gəlir ki, biz ola bilər ki, yaxın zamanlarda müəyyən mənada bu güzəştlərin də şahidi ola bilər. Vüqar müəllim, əxlaq polisinə söz düşmüşən sonuncu dəfə parlament iclasında da çıxış edildi, xüsusilə vurğulandı ki, əxlaq polisinin strukturuna yenidən baxılacaq. Bəli. Amma Qərbin daha çox, xarici qüvvələrin daha çox təsir etdiyinə görə miting iştirakçıları ilə qəddar davranmaq lazımdır. Doğrudan da Qərb müdaxilə edirmi və burada Qərbin, xarici qüvvələrin sizə marağı nədir? Burada ilk növbədə onu qeyd eləmək lazımdır ki, xarici qüvvələrin marağı özlərinə uyğun bir, deməli, yaxın şərqdə bir İranın yeni bir düzən alması və şəkillənməsini təmin etməkdir. Yəni, bu mənada biz xüsusi vurğulamaq istəyirik, məsələn, İraqda baş verən proseslər, Suriyada baş verən proseslər, bundan daha əvvəl Əfqanistanda baş verən proseslər əslində bunun əyani sübutudur, göstəricisidir. Zaten elə buna görə də məhz nüvə razılaşması deməli pozulduqdan sonra əvvəlcə Amerika Birləşmiş Ştatlarının Trump dönəmində və ardınca da İranın özünün Viyana razılaşmasından çıxdığını bəyan etməsindən sonra biz bu mənada bir sıra həmlələrin də əslində şahidi olurduq. Məsələn, tutaq ki, sanksiyaların daha da sərtləşməsi və miqyasının böyüməsi bu iqtisadi nöqtəyi nəzərdən İrana ciddi zərbələr vurmaq məqsədi daşıyırdı. Eyni zamanda yaxın şərq nöqtələrindən sıxışdırılıb çıxarılması, əsasən deməli Qasim Süleymaninin öldürülməsindən sonraki proseslərdə biz bunun müəyyən mənada Yəməndə, Suriyada, İraqda, Livanda şahidi olmağa başladıq. Eyni zamanda sosial problemlərin qabardılması ki, sanksiyalardan sonra zaten bu sosial problemlərin belə deyək, inkişaf edəcəyi və daha kəskin xarakter daşıyacağı gözlənilən və proqnozlaşdırılan idi. Təbii olaraq İranda olan zavodların öz fəaliyyətini dayandırması, iri layihələrin öz fəaliyyətini dayandırması, İranda olan müxtəlif işçi zümrələrin deməli tətilləri, etirazları və s. və ilaxır və digər bir istiqamətdə məhz deməli etnik və bayaq qeyd etdiyim dini məsələsəl faktorlardan qabardılan etirazlara körüklənməsi və buna doğru müəyyən deməli addımların atılması məsələsi. Yəni bu mənada əlbəttə ki burada məqsəd məhz bax bu etirazlarla deməli müəyyən mənada etirazlardan yararlanmaqla eyni zamanda İranda belə deyə də birinci şərtlərin qəbul edilməsi Viyana razılaşması ilə bağlı. Çünki tərəflərin hər birinin öz şərti var və bildiyiniz kimi heç razılaşa da bilmirlər. Baxmayaraq ki mütəmadi şəkildə hər iki tərəfdən bir də görürsünüz ki pozitiv hansısa bir açıqlamalar gəlir. Amma onun ardınca da deməli başqa bir açıqlamalar onu izləyir ki, yəni hələ də deməli hansısa bir razılaşmaya gəlmək mümkün deyil. Və elə son uzağa getməyə, elə son bir həftənin 10 günün elə açıqlamaları da bunu yanlış şəkildə göstərir. Başqa bir məqam eyni zamanda deməli İran kifayət qədər yaxın şərqə təsir imkanları olan və aktor olan bir ölkədir və bu mənada təbii ki bu şərtlərin qəbul edilməsi və İranın müəyyən mənada dialoqa getməsinə
məcbur edilməsi. Yəni bütün bu proseslər hamısı əsas başlıca hədəf kimi deməli sadalana bilər. Vüqar müəllim, İran-Azərbaycan sərhədinə də öz ordusunun gətirilməsi ilə bağlı məlumatlar paylaşılır və eyni zamanda son vaxtlar Azərbaycana qarşı, Türkiyəyə qarşı sərt bəyanatlarına çıxış edir. Elə bir misal gətirir, İsrail Müdafiə Naziri Azərbaycana gəldi, elə təxminən eyni vaxtda Azərbaycan və İranın silahlı qüvvələrinin baş gələcək rəisi arasında da bir telefon danışığı oldu. Bundan sonra, bu baş verən proseslərdən sonra İran-Azərbaycan bölgə münasibətlərində hansı dəyişikliklər ola bilər? İlk növbədə onu vurgulamaq lazımdır ki, Azərbaycanın hər hansı üçüncü ölkə ilə münasibətlərinin qurulması digər bir ölkəyə təhdid xarakteri daşımır. Yəni bunu biz xüsusi vurgulamalıyıq və bunu Azərbaycan ən yüksək səviyyədə hər zaman bəyan edib. Yəni bizim birincisi bizim müttəfiq seçmək hüququmuz var. Necə ki İran öz müttəfiqlərini seçmək hüququndan yararlanır. Məsələn Ermənistan İranın mən deyərdim ki, son 30 ildə Cənubi Qafqazda ən yaxın müttəfiqi hesab oluna bilər. Bununla bağlı faktlar da var ortada. Azərbaycan da həmçinin, yəni beynəlxalq hüququn subyekti kimi özünə müttəfiq və ya əməkdaşlıq hansı bir sahələrdə əməkdaşlıq etmək üçün partnyor ölkə olaraq seçmək hüququ var hansısa bir ölkəni. Və burada heç bir təhdiddən söhbət belə gedə bilməz. Çünki Azərbaycan maksimum dərəcədə xarici siyasətində qonşu ölkələrlə dostluq və tərəfdaşlıq münasibətlərini prioritet hesab edən ölkədir. Və bununla da bağlı dəfələrlə əməli olaraq atdığı addımlarda bunu sübut edib. Yəni elə regionun inkişafı ilə bağlı 3+3 formatının təklif edilməsinin özü bunun ən bariz göstəricisi hesab oluna bilər. Burada İran da var, burada Ermənistan da var və bu mənada təbii ki bizim məqsədimiz, bizim hədəfimiz bir, öz təhlükəsizliyimizi təmin etməkdir. Bu təbii bir şeydir. İsraillə bizim çox ciddi, yaxın strateji əməkdaşlığımız var. Və iki, bizim məqsədimiz regionun inkişafına öz töhfələrimizi verməkdir. Yəni bu mənada belə deyək, Azərbaycan-İsrail münasibətlərinin Azərbaycan-İran münasibətləri ilə digər tərəfin, belə deyək, qarşılaşdırması doğru deyil. Çünki biz də Azərbaycan olaraq bu 30 ildə Ermənistanla İran münasibətlərində məsələn, hansısa bir, belə deyək də, bu cür müdaxilə edici mi deyim, ya radikal səslənəcək kəskin bəyanatlar mı deyim, işlətməmişik. Halbuki nəzərə almaq lazımdır ki, bu 30 ildə İran faktiki olaraq Ermənistan üçün sözün həqiqi mənasında böyük bir pəncərə rolunu oynayıb. Çünki nəzərə alsaq ki, İranın Rusiya ilə birbaşa və ya deməli əsas əlaqəsi yoxdur və İran üzərindən və 44 günü vətən müharibəsindən sonra biz bunu şahid olduq. İrandan gələn tırlar məsələsində şahid olduq. Yəni əsas rol oynayıb. Eyni zamanda İranın belə deyək də qondarma erməni soyqırımı hər il İranda təntənəli şəkildə bunun qeyd edilməsi, özü də çox rəsmi səviyyədə qeyd edilməsi. Yəni bütün bu məqamlar hamısı yəni ortada olan məqamlardır və biz də buna necə səbirlə və dözümlə yanaşmışıqsa, mənə elə gəlir ki, burada beynəlxalq hüququn subyekti olaraq ölkələr ümumiyyətlə bu məsələlərdə bir-birlərinə hörmət etməyə hesab edirəm ki, borcludurlar. O ki, qaldı Türkiyə məsələsi ilə bağlı, bilirsiniz ki, Suriya məsələsində, deməli, Türkiyə ilə İran belə deyək, maraqlarının müəyyən mənada ziddiyyətli deməli, məqamların ortaya çıxmasının dəfələrindən şahid olmuşduq. Amma nəzərə almaq lazımdır ki, işləyən və prinsip etibarilə hətta belə deyə bilər ki, son bir ildə, il yarımda özünü müəyyən mənada doğrulan bir Astana formatı var. Bu Astana formatında İran da təmsil olunur, Türkiyə də təmsil olunur, Rusiya da təmsil olunur. Və müəyyən mənada Suriyada məhz Astana formatı çərçivəsində qəbul edilmiş qərarlar müəyyən qədər Suriyanın daxilində gedən radikal, kəskin, ziddiyyətli prosesləri arxa plana keçirdə bilib. Hə, o başqa bir məsələdir ki, Türkiyənin haqlı olaraq öz təhlükəsizliyini təmin etmək məqsədi ilə istər İraqın şimalında, istər Suriyanın şimalında müəyyən əməliyyatlar keçirtmək hüququ var və bu hüquqdan istifadə edir. Niyə istifadə edir? Çünki son 30 ildə, 35 ildə, bunu mən keçən dəfə də vurguladım, yenə də vurgulamağı özümə borc bilirəm və yeri gəlmişkən bu son proseslərdə də özünü açıq şəkildə göstərməyə başlayır. İranın özünə də təhdid yaradan terror qruplaşmalarına qarşı, bir daha təkrarlayıram, İranın özünə də təhdid yaradan terror qruplaşmalarına qarşı Türkiyə tək başına İraqın şimalında, Suriyanın şimalında mübarizə aparır. Yəni, burada da mənə elə gəlir ki, Suriyanın hansısa bir şəkildə ərazi bütövlüyünə Türkiyənin təhdid etməsi ilə bağlı fikir səsləndirilməsinin özünün
özü absurddur. Niyə? Ona görə ki, Türkiyə dəfələrlə ən rəsmi şəkildə bəyan edib ki, ümumiyyətlə istənilən ölkənin ərazi bütövlüyünə hörmətlə yanaşır və burada əsas başlıca məqsəd terroru yuvasında boğmaq, terroru sərhədlərindən kənarlaşdırmaq, ölkəsinin vətəndaşlarının təhlükəsizliyini təmin etməkdir. Çünki məhz o ərazilərdən biz Türkiyə şəhərlərinə hücumların şahidi olmuşuq, şəhidlərin verilməsinin şahidi olmuşuq, Türkiyənin hədəf alınmasının şahidi olmuşuq və bu mənada Türkiyədə təbii ki öz təhlükəsizliyini qorumaq üçün bu əməliyyatları həyata keçirəcək və keçirməkdə də haqlıdır.